Allah'ım, yine de ben yine de sizin rehmeniz yeniden görüşte gelmişim. Bilmirəm bunu hara koyum ki, mən de görünüm, aləm de görünsün. Statif dolusu statifdir. İstəyirəm belə bir statif alım. Bilmirəm valla, bahalısı var, 100 neçə manat ona gücüm çatmaz, ama bir 50 və 30 40 olsa alaram, hansın ki aşağı yuxarı eləmək olur, özündən aparıb şəhərdə fotosesiya düzəltmək olur, sekundar mera qoyub. Siz deyirdiniz ki, siz yenəsə yeyə, mən yenə də deyirəm, mən mukbanker deyiləm, gördüyünüz kimi heç bilmirəm harada oturum ki, kameranda statifsiz hara qoyum ki, bu görünsün buradaki. Nəysə, qara gilas yeyə, biraz söhbət edəcəm. Burada artıca yarım kilo var, ama yarım kilo mən yemərəm. Heç cür yiyə bilmərəm, heç cür, sadəcə. Hə, niyə bəzəklik dedim? Əslində heç bugün video çəkməyəcəkdim, gedəsi yerim vardı, bəlkə oradan keçəkəcəkdim və alacağımı. Bildiyiniz kimi, bütün autistlər belə babı belə eləyir, paltarını cırır. Mayka, futbolka, nə oldu? Mən karantin olduğu üçün də yerdə yoxdur. Bir yer tapmışdım, çox sağ olsun bizim Mədnə xanım, bizim bloggerimiz var. Onda dedi ki, bir yer var, Agromal adlı bir yerdir, orada kilo ilə satırlar, arası 3-cü kruqun dairəsindədir. Düzdür, gəli bəzən necə zəng vurardım, bəzəndim, düzəndim, zəng vurdum, qız dedi ki, bir hanım götürdü, dedi ki, işləməyinə işləyirik, düz eşitmişsiniz, sadəcə mən bugün evdəyəm, bugün Parislər qoymur, ay Parislər qoyunda, mən neyiniyim, mənim uşağım çılpaq mı gəlsin? Karantin qutarsaydı, vallahi də billahi də canımız qutarardı. Mən bir şey başa düşmürəm, İki saat icazəni aldım, ya icazəsiz keçin, tutaq ki, mən iraq-iraq, yoluxmuş bir insanım. Özümün xəbəri var, heç kəsin xəbəri yoxdur, özümün də xəbəri yoxdur. İki saat çıxsam da yoluxdurucam icazə ilə, icazə ilə çıxsam da, icazəsiz çıxsam da. Yenə də təzə çıxardıblar ki, sırazı gəlirdi, bilmirəm, bugün almamışam icazə deyə bilmərəm. Bəs 15 dəqiqə sonra, çünki posta çatanda icazə alır. Əstəğfurullah, elə niyə, elə yaxmısa biləhli vurun da. Nəysə, tezliklə keçər, yox, polisləri də qınamıram, polislər aramızda. Bizim də, mən həmişə o yazıqların tərəfindəyəm, hal-hazır ki, vaxtda hərbçilərində, polislərində. Çünki görürəm, forma, butlar, aç susuz, qalın maskada, istinin altında, ürəyim yanır. Valla elə biləm, oğlum onlardan biridir, ürəyim yanır. Tezliklə bu canımız qutarsın, bu dünyada oyunu kim düzəldibsə, Allah bəlasını versin, nəsilli, nəsilli. Özünə elə COVID aparsın ki, dünyanın canı qutarsın. Hə, klasımıza yey. Mən danışmamı yemək yardımlarını çıxardım. Bilənlər bilir, bilməyənlərə bir daha təkrar edeyim. Mən 9 ayımdan dil açmışam. 9 ayımdan dil açmışam, gecəndə danışıram. Əvvələ evdə danışırdım, küçədə danışmırdım. Deyər, Asiyada sonradan sırtıq oldun, yəni nəkəndisin, telefon ötür. Daş qonaq gələndə salam vermirdim, ürəyimdə salam verdim, amma deyirdi, bir salam verdim. Deyirdim, ürəyimdə vermişəm də, deyirdi, ürəyimdə oxuyur. Babam bir xalası oğlu vardı, o mənə dil tapa bilirdim. Amma indi yetənə yetirəm, yetməyəndə daş atıram. Bəzən həyat insanı 180 dərəcə dəyişir, sakit adamı həyatsız eləyir, həyatsızız da sakin. Şilləliyə həyat adamı öyrədir. Elə adam yoxdur ki, dünyanın ən belə rahat həyat tərzi keçirəni belə şilləliyə həyat dəyişir deyə həyatın qanunudur. Sizlə bir şey etiraf edin. Mən son 5-10 il göyə baxıram ulduzlara. 90-cı ildən bəri mən gecələr göyə baxmağa qorxurdum. Çünki mən sözün əsrində nasıl da NLO deyirləri, uçacaq indi buradan balkondayım. NLO deyirləri uçaq fövqəladə obyekt. Onu görmüşdüm. O qədimdə diskotik dışarlar olur. Deməli, 90-cı ilin ərəfələri vaxtı idi, yayı idi özdə. Yəni ki, 20 yan var köhnə idi, amma tanklar filan, yəni fövqəladə vəziyyət idi. Səhərsi gündə mən imtihana getməli idim. Bu söhbət ya iyunun 14-ü idi, ya iyunun 15-i, ya 16-ı niyə deyirəm? Çünki səhərsi mənə oxuyan qızın, dostluq elədiyim qızın ad günü idi bu üçün ona görə. Və gecə gördüm, gürültü qopdu və elə bildim ki, tanklar gedir. İstəyirsiniz inanın, istəyirsiniz inanmayın. Yəni, mən başıma gələn əhvalatı danışıram. Bu cür hadisələr bir çoxları ilə olub. Demişdim, paranormal ortada əhvalatlardan danışacağım. Dedim, yəqin yenə tanklar filan gedir. Bir də gördüm ki,
göydən bu diskotekada olan parıltılı şar var. Baxın necə apisasiya eləyirlər, necə təsvir eləyirlər ki, o şarı görəndə, onları görəndə adamların görməmişəm oradan gələndə. Adam paraliz iflic halında olur. Nə əlimi tərpədə bilirəm, nə ayağımı tərpədə bilirəm. Bax belə baxıram. Nə səsim çıxır. Hiss edirəm ki, istəyirəm ki, o brotadan atamla anamı çağırım. Amma necə deyim, elə bir ki, sıxılıb qalmışam da səsim çıxmır. O olur ey yuxuda da ayıq idim. Özür dilerim, səhər imtihanı fikirləşirdim. Bir də kızım, kızı təbrik etməyə fikirləşir. Ona göre deyirəm, ya 14-dən 15-dən keçən gecə, 15-dən 16-sına, ya da 16-dən 17-sına. 14, 15, 16, 90-cı ildən danışıram. Bu üç gecənin birində olmuşdu. Hə, bilmədim valla, 2 dəqiqə mi keçdi, 3 dəqiqə mi keçdi, 5 dəqiqə keçdi, yarım saat mı keçdi. Mənim də kravatım elə idi ki, çarpayım. Düz pəncərəyə baxırdı, pəncərədən də göyə baxırdı. Mən də göyə baxmağı sevirəm. 30-lara falan baxmağı. Keçdi, keçəncə. Bunlar getdi. Onlar gələndən sonra, elə bir heç olmamış ki. Kimə deyirəm, inanmadım. Anam atamı çağırdım, dedilər, yox, yuxu görmüşsən. Dedim, ay, baş uza dönüm, mən nətər yuxu görə bilərəm, əgər yuxlamamışam sən. Takışdım, belə-belə işlər. Ondan biraz qabaq, daim qızını görmüşdüm. Daim qızını iki dənəm günlə bağlıydım. Nərdə kəndim? İncirlidə. Əncirlidə, mənə gülürlər. Düşmüşəmdir bostan, tər yerim qabağını. Enel'ı görmüşüm. Gülendən sonra deyir, gülmə qonuşmaq, gələr başlar. Bu arada o bağı çatdırıq. Bağda bir daxma var, yəni yaşanmalı deyil. Yəni 10 saat torpaq var, kupçası falan hər şey var. Kimsə həqiqətən, burada soruşmasın neçəyə çatdırıq deməyəcəm. Kim, heç qiymətini də bilmirəm. Xalam gül satıb. Kimsə həqiqətən istəyirsə, Rahim Aflatun Instagramda yazsın mənə, direktə, direct messenger'a. Əgər həqiqətən ciddidən alıcıysınızsə, onu biləm, 100 mindən aşağı deyil qiyməti. 100 min manatdan aşağı deyil qiyməti. Çünki sotunu qiymətləndirmişik. Keçən il idi, iniş il idi, 10 mindən idi sotunun. 10 sotda kupçası ilə zadı ilə var. Yəni ki, qatam qadındı. 100 mindən aşağı deyil, dəqiq bilə. Siz onu göndürəm, kimin pulu varsa. Alma, kredit də yox, nağdı. Hə. Sizsə yox da, taksitlə də yox. Yaza bilər, dayıq. Xalamla çalışdım, geçim baxsın. Yardım edir ki, maşınla gidəcəm. Dənizə 5 etdir, edər, yavrumlamış da edər. Belə. Ona görə, həmin o NLO-dan sonra, UFO deyirlər də, yəqin Azərbaycanca NLO deyək. Yapozunla elitayışı obyekt. Elə Azərbaycanca da hamımız NLO deyirik, amma yanılmamışsa uçaq. Tanınmamış. Uçan obyekt gedir, UFO gedir onun adı deyəsən, uçan fövqəladə obyekt gedir, nə gedir Azərbaycanca? Hə, ona görə uzun illər mən ulduzlara baxmadım. Keçdik yerdə dırnaq arası ulduzlar. Sizlərin sevimli blogerçiklərcə. Dilənim, bir səhifə vardım. Burada hər kəsi təhqir edir. Son səhifənin uşağı idi. Tutdular, nə oldu bilmədim daha sonra. Qapaqları söhbəti. Dək o səhifə, bilmədim nə oldu. Dək o səhifənin yox, o səhifəyə şəkil göndərəndə əslində cinayət məcəlləsinə, cinayətə məsuliyyətinə cəlb olunmalıdır. Çünki heç kimin ixtiyarı yoxdur ki, kiməsə zakat versin ki, ala bu şəkli, onun altında ağzıya gələni yaz ilə. Göndərəndə cinayət məsuliyyətinə cəlb olunur. Paylaşanda və göndərən paylaşan elə bilir ki, tutulmur. Elə qəşəyə tutulur. IP kod var. Adınız Fatma Nisa olsun. Adınızı qoyun Nataşa. Siranını tapacaqlar ki, siz Fatma Nisəsiz və Nataşa deyilsiniz. Və siz Amerikada oturmuşsunuz və bu siz Bakıda oturmuşsunuz. Yəni ki, bu barədə biraz səviyyəsizlər ehtiyatlı olsun. Nəysə. 100 mindən çox izləyicisi olan bir qızın şəklində paylaşıb adına nalayıq sözlər yazmışlar. Və mən fikrimə gəldi ki, onun yerində hər birimiz ola bilərik. Mən, siz, o. Və bunu şikayət elədim. Və
story-də qeyd elədim ki, lazım deyil mənə story-sini paylaşmaq story-sini. Falan kəs pes belədir. Biraz keçdi, nəsə yatdım elədim. Yox, gəldi ki, mənə ki, yoxdan durandan sonra ki, biz o şikayət etdiyiniz şəkil həqiqətən baxılıb, spamdır, həqiqətən kontenti uyğun deyil. Şikayətiniz qəbul olunub, o şəkil silinib, yenə də qeyd elədim. Qız da ayrıqdan baxmır. Bu da qız elə bilir ki, bütün insanlar buna borçludurlar. Halbuki öz storiesində hamıdan xahiş edirdi ki, onu şikayət edin. Padruqasına yazdım ki, padruqasına salamım var. Biz padruqa o deyilən belədir, belədir baxsın. Padruqası da, mənə salamı olan padruqası salam mədəniyyətindən çoxaldıqdan sonra salamını salamın təşəkkürünün nə olduğunu bilməyən bu da hər yaxşı deyərəm özünə. Nə salam? Mən yazmışam, salam necəsən, padruqa o deyilən belə-belə. Nə salam, nə necəsən, yaxşıyam, sağ ol sən necəsən. Hə, çox sağ ol, paylaşdım, nə padruqası, nə bu. Təşəkkür yazma. Sonra görürəm ki, deməli, qız direktdə baxmayıb, adamın məsəl üçün adımı qeyd eləyəndə storiesdə gəlir mənə direktdə öpüşür. Amma storiesdə baxır. Adamda, yəni, onunla mənə heç nə olmur. Mən onu onun üçün paylaşmamışdım ki, mənə storiesdə qeyd eləsin, nə bilim, nə. Ya bir ürək işarəsi qoymaq olardı, ya bir təşəkkür yazmaq olardı. Təşəkkür ailə tərbiyəsinə gəlir. Yəni, hamımıza uşaq vaxtı öyrədirlər ki, təşəkkür etməyi. Və sən, lap sənin aşağı izləyicisi olan kolleqan deyiləm. Sadəcə izləyicinə. Sən bu izləyiciyə hörmət etməlisən. O sənə dəstək olub. Və hörmət naminə təşəkkür deməklə sənin açanın düşmür. Ürəyində fikirləşdim ki, düzdür. Həmin səhifəni qınayıram, həmin səhifə düz eləməyib. Yəqin sonra bilmədim nə oldu aqibətlərim. 16-17 yaşında uşaq tək o səhifəni deyil. O səhifəyə, o, bu və ya çox adamdan elə getmişdi. Digər adamların şəklini göndərən şəxslər də cinayət məsuliyyətini cəlb edilib, cəriməsi, cərimə, iş düşmə idi. Amma təşəkkür etməyən şəxslər deyim də fikirləşdim ki, sabah o qızın Allah eləməmiş boğazına bıçaq verəsələrdi, mən heç vaxt ona dəstək olmaram. Çünki təşəkkür nə mənim nəcibimə pul gəlir, nə mənə bir şey olur. Təşəkkür həmin şəxsin öz mədəniyyətidir, ailə tərbiyəsidir. Da, ali savadlı da bir insandır bildiyim qədər. Şi, savadı oldu, olmadı, savadın onun dəxli yoxdur. Mədəniyyət, mədəniyyətdir. Padruqasını salam nə kəlam aldı. Ha, bu ki, salamın kəlamı olan adam idi. Paylaşdığım adamdan salamım yoxdur, amma təşəkkür yaza bilərdi ya da bir ürək işarəsi qoya bilərdi. Direktdə nə olacaq ki? Amma siz elələrini sevirsiniz. Siz elələrinin kommentlərindən yallı gedirsiniz. İzləyicilərin hesabına adam olublar hamısı. Yəni, abi yenə deyirəm, heç tanımadığım, tanınmayan bir az izləyicisi olan blogger kolleqan deyiləm, yeri gələndə mənim biliyim də, mənim təqdim etməm də ondan qat-qat üstündə. Sadəcə, təşəkkür etmək mədəniyyət var. Padruqas, nə salam, nə kəlam, hə, yaxşı, çox sağ ol. Deyərəm də, yox, hə, yaxşı yazdı, deyərəm, belə tipli bir şey yazdı, deyərəm özünə. Mən ona yazdım padruqasına, təşəkkür. Sonra dedim, aşı, padruqası da artandan sonra. Xırdavatdan qalqacaq alıb cəmaata göstərən idi də. Ən baxalım. Sınfasını New Yorker-dən idi. Eləcə də elə həmin xanımın özü bildiyim qədər dönər filan reklam edirdi. Yəni, hamı sıfırdan başlayıb. Kimlərsə də arta bilər. Mən artan insanların izləməsəm də sevinirəm. Azərbaycanda artanlar var, amma mədəniyyət ayrı şeydir. Göydəki ulduzlardan daşdan, getdi yerdəki ulduz çuxaslar. Bu son izləliyinə tutulmuşlarım mədəniyyətlə. Belə, deyirəm ki, Rusiya baxıram. Bayaq istəyəm, Rusiya baxdım. Allahım, Türkiyənin üçün deyilir. Düzdə, Rusiya daha pozitivlik göstərəcəyim Türkiyə, amma bizimkilər vabşi pesimistlər. İnsanlar da bir ruh yüksəkliyi yaradılar, xəbərlərdə, tatlı günüm. Covid qışqırmalar, elə geçin şeylər göstərirlər, eləyirlər. Ortada düz agitasiyasını aparırlar, aşağıda yazırlar. Amma insanlarda ruh yüksəkliyi yaradılar. Yenə deyirəm, insanlarda ruh yüksəkliyi yaradılar. Sosial media və TV-dəki media, ümumiyyətlə media. Ümumiyyətlə, hər adamın psixoloji durumu elə deyil. Karantin qutarandan sonra psixologlar, psixiatrlar, psixoterapiflərin cibi də olacaq. Amma dövlətlər gedəcək, kəsibin ona pulu harda.
Həmişə demişəm aferin, baş əymişəm, mən belə təqdir edicidim. Bütün dünyada hərdən olur, mən mukbanka baxmaq xoşlamıram. Qoyurlar yekə bu boyda qabı yiyin. 1 kilo qilası oturdular, 3 kilo qilası yedilər, 1 kilo da bilim nəyə yedilər. Valla mən onu yesəm 5 bu qədər olaram. Aferin, bacarırlar. Mən mukbanker deyiləm. Sadəcə siz deyirsiniz ki, Rəhmə xanım söhbət eləyirək sizə. Söhbət yaxşı olur. Mən də bəzən düzən bu aqromala gedəcəkdim. Dedim, hələ bəzənməyim, havaya getməsin, sizlə söhbət edeyim. Tıqtı xanım var idi, bəzənir, düzənir. Xoşum gəlir, ona qıldı. Ay, Tıqtı xanım demişkən sizi güldürüm. Deməli, o uşaq bəlkə də indi cavan qızdır. Hələ 10-15 il qabaq o qızın üçün 3-4 yaşı vardı. Bəlkə də 5 yaşı zad olardı belə. Bir 15-ci söhbət, bizim də 18-20 yaşı var. Deməli, belə balaca marşrutkalar var idi. Belə qazel deyidilər, nə deyidilər, oturmuşam. Bir uşaqla anam indi, durub yer vermək istəyirdim. Basa-basa da arvad dedi ki, yox, otur, qadın dedi, anışan anası. Qucağıma götür, götürmüşəm. Ay, bir şirin dilli uşaqdım. Bu indi mənə Tıqtı xanımın nağılını danışdı. Deyirəm, nağıl bilirsən, bir hə, deyirəm, hansı nağılı bilirsən. Deyir Tıqtı xanım, deyirəm danış. Danışır. Tıqtı xanım dost axtarır, özünə Türkiyə ilə dost olur, nə bilim, nə bilim. Deyir bir Jiguli gəlir, deyir onu bəyənmir. Bir nə bilim maşın gəlir, deyir onu bəyənmir. Deyir cip gəldi, deyir elə bəyəndi. Elə də şirin danışır. Deməli bunun qız uşaq müasirləşdi. Ana da hə göz eləyir ki, ay qız ayıbdır, ay uşaq ayıbdır, o nə aldı açdı. İndi o qız yəqin bir 18-20 yaşı olar, şirin də uşaq idi, Allah saxlasın. Allah xoşbəxt eləsin, necə alan qızdım. Tıqtı xanım nəsin ağlı gələndə yadıma uşaq düşür. Keyfimi açmışdı qəşək-qəşək. Mən bronz makyajım ilə qəşək zaqar effekti verir. Karantin qutarsaydı bir keçsəydik gəzməklərə. Esi ilə planlaşdırmışıq ki, Esi yadımdadır. O gün hansıydı dünənki videomdaydı da narı göstərəndə demişsən məni aparacaqsan nar festivalına. Dəl ki, karantin qutarsın, Ezi məni nar festivalına aparsın. Elə istəyirəm nar festivalına getməyəm, bir gün olur. Heç vaxt olmamışam. İnşallah Ezi ilə getsəm, oradan sizə vlog eləyəcəm. Təki dua eləyəm, bu karantindən canınız qutarsın. Heç bilmədim nədən danışdım. Məsələn, sonra sizlə danışdım. Sizlə görüşə gəldim. İnstagrama da yazılmağı unutmursunuz, Rahim Aflatun. Orada öyle canlar olmuşsunuz. Storylere tekçe bakmışsınız. Postlarda like var, komentlerinizi esir gelmişsiniz. Böyle. Neyse diyeceğim ya, adımdan çıktı. Ne danışacaktım? Hə, bir dənə də əhvalat danışım. Deməli, mənim öbür kanalımda bir izləyicim vardı. Siz mənə elə şeylər yazmırdı. O bilmirdi mən görürəm. Mənə xoş kommentlər yazırdı. Kişi adı altında idi. Deməli, hansı bloger kosmetikadan danışır, sözün əsl mənasında primodilənirdim. Yox, kosmetikaları stullamışsınız, nə edirsiniz? İmkanı olmayanlara verir. O üçün, qızım sənə deyirəm, gəlim sənə işit. Sonra məsəl üçün blogger çəkirdi ki, neçə manatı necə, ha, nə yaxşı öyrətdin, kasıbçılıqdır, tırıb-pırıb. Bir dəftə mənə belə dolayısı belə sual verdi ki, bloggerlər işlətdiyi kosmetikanı atır, onu açsalar yaxşıdır və ya kimlərəsə versələr, ümumiyyətlə başqalarını istifadə edilmək qeyimdir. Amma yaxınlarınızı istifadə edə bilirsə, eləyib. Birinci, kasıblar üçün ən böyük xoşbəxtlik kosmetika deyil. Çörəkdir. Neyse, söhbətim ondan getmir. Kim üçün nədir xoşbəxtlik? İndi bu xanım bilmir ki, mən bunu obru bloggerlərə baxanda istəyir Azərbaycan dillilər olsun, istəyir rus dilli bloggerlərimiz olsun. Videoların altında komentdə bunu görürəm. Və bir gün mən müzik qaleridən şey çəkirəm. Vlog. Və həqiqətən oradan fenlər satılan yeri çəkməmişəm. Deməli, mən çəkmək istəyəndə orada adamlar var idi, alıcılar. Mən istəmədim oranı çəkim. İnsanlar bəzən düşmək istəmir, çox vaxt düşmək istəmir. Dedim ki, şey olsun. Və yenə çəkmək istəyəndə adam oldu. Nəsə, ən sonunda oranı çəkmədim, yadımdan çıxdım.
Biliyorum, həmin xanım, hər yandan kosmetika dolayısı yolundan dilənməyə çalışan xanım, kasıbçılıqdan ağlayan xanıma nə yaxşı bu videonu paylaşdınız, kasıbçılıqda yaşaya bilmirik, nə bilim də. Mənə yazır, Rəhmi xanım, orada hava feni var. Siz fenlər olan şeydən göstərmədiniz. Mənə hava feni almaqdır. Mən nəzərdə çatdırım ki, müzik qaleriyada fenləri heç mən alamıram. Yəni, mən də kasıbam, amma bütün günü kasıbam deyib ağlamıram. Cəmaatın vloglarının altında. Kosmetikada dilənmirəm, ümumiyyətlə adətim deyil. İraq-ıraq, biz nə vaxt dilənə bilərəm? Şamı bir tıka çörək tapa bilməsəm. Şamı İraq-ıraq dərman pulu tapa bilməsəm. Amma kosmetika üçün, paltar üçün dilənmirəm. Sığışdırmaram, ayıbdır. Mən belə fikirləşirəm ki, bu dilənməyə harcanan vaxtı nəsə bir işin qulpundan yapışmaq olar. Kosmetikaya da çörəkdən söhbət getmir. Çörəkdən, dərmandan, həkim pulundan söhbət getmir. Tədris pulundan söhbət getmir. Kosmetika, paltar, telefon, bax belə nələrdə. Nəsə, necə qalərdəki telefon nəymiş? Fənlər? Çünki mən baxmışdım, bir iki dəfə fənlər 50 manatdan yuxarıdır. Hətta 80 manatdan yuxarıdır. Yəni, mənim əlim gəlməz 100 manat, 80 manata. Brendlər, yəni ki, yaxşı brendlərdir, mən onu alım. Və bu xanım, hansı ki, dolayısı yolundan obralarında dilənir, mənə sual verdi, gördü, pozdum, getdi, baş vermədi. Öz kasıbçılığın ardı, de, müzik qalərdə fəm var. Toki yazmayın ki, o da insandır, kasıb da insandır, giyinmək istəyir, bəzənmək istəyir, kosmetika istəyir, telefon istəyir. Kasıb olan insan qazanar. Yəni də deyirəm, mən bilirsiniz, nə vaxt biz baxmıram. Uşağına və özünə bir tikə çörək hə qazanır, hə əlləşir, vuruşur, alınmır, çörək çatdıra bilmir övladına. Həstəsinə dərman tapa bilmir, həstəsinə həkim pulu tapa bilmir, özünə və yaxud həstəsinə hə. Ay, kosmetikada, telefondur, paltardır, filandır. Boş. Mən məsəl üçün, mənə lazım olmayanı ya aparıb sığınacağa vermişəm, ya da ki, məsəl üçün, pis mənə də yox, o olub, mən məsəl üçün yaxın, çox yaxın bildiyim insanla dəyişə bilərəm, onun xoşuna gələ bilər, verə bilərəm. Kosmetikam. Mənim kosmetikamla onun xoşu gələ bilər, onun kosmetikası mənimlə dəyişə bilərim. Çox yaxın bildiyim rəfiqələrim qovunum ola bilər, bir jüteriyadır. Papatardakı uzağım, yenə də çox yaxın adamlarımı verə bilərəm. Deməyin, deyil, məndən kəsib bunlar, yox. Amma nəsə olub almışam, ki dəf giymişəm, dardım mənə, tükəlmişəm, eləyə bilərəm. Yaxud da ki, büküb qıraqda qoyuram, lap görəm pis günlərdir, heç kimə veriləsi halı yoxdur, yəni nə sığınacağa, nə ətrafıma, onu, yəni ki, giyinmək olar, lap imkanı olmayan giyinəm, onu apab bükürəm, lap qıraqdan zibirlikdə qoyuram, olur ya, gəlirlər zibirlikdə nələrsə axtarırlar, tapırlar, onlar götürüb gedə bilərlər, hala xoşlar. Olub sığınacağa da aparmışam. Amma belə dilənənləri mən blokatırım, sevmirəm. Ondan da tərəflərini bu dəqiqə mənim üçün saxlayıb mənə ağıl öyrətməyə çalışanları da blokatacaq. Yəni, yox. Sadəcə nəyə danışdım bu əhvalatı? Yəni, o insan hər yanda az qalırdı dolayısı yoluna. Kosmetika dilənsin, özünü kasıb göndərsin, dolanışıq çəkindir və mənə deyir ki, müzik qalərdə hava feni var mı? Nəzərimə. Mənə çox komment yazan insanlar adı yadımdadır və digərlərin altındakı kommentləri görürəm. Və bəzən bəzi şeylərə gülürəm. Amma sizləri sevirəm. Siz mənim bir fal ailəmsiniz. Mən bu köhnə izləyicilərim, hardadır? Nəsə, mən bu qədər qilası yemməyəcəm. Yarısından bir idi, bu qədəsi qalıbdır. Belə, gedim Səlim aləmi dağdır. Gedim Səlimə baxım. Küləklə havada dondum balkonda. Belə, mən YouTube kraliçəsi Rəhmə Flatnum bu və digər videolarını bəyəndinizsə, like işarəsi qoymağı və kommentlərinə mən motivləşdirməyi unutmursunuz. Kənardan kanalıma, mən YouTube kraliçəsi Rəhmə Flatnum kanalıma qoymaq olanlar. Mənim kanalımdakı videoları tam baxış keçirtməyin. Like-larınızı, kommentlərinizi əsirgəməməyin. Ən əsası kanalıma abunə olaraq mənim virtual aləmə qatılmağı unutmursunuz. Kanalıma qatıldıqda zıngırov işarəsinə tıklayaraq aktiv etməyi unutmursunuz ki, hər dəfə yeni paylaşımlar gəldikdə dərhal sizə bildiriş gəlsin.
sizi sevdiğimi de unutmursunuz. 7-24 daxili ve harici gözel olmak dileğiyle. Her zaman baxımlı, marifli, savadlı ve sabahlı olmak dileğiyle. Bütün mənfi meyarlar, bütün mənfi insanlar, bütün mənfi ünsürlerden, xüsusilə də real hayatta uzaq olmak dileğiyle. Bu arada bir xanım məndən şart bağlamak istəmişdi. Bu yaxında çəkərəm onu yenə. Fikrim var idi. Yadımdadır onu demək istəyirəm. Hər zaman səhhətli və sağlam olmaq diləyilə, ən əsası pozitiv və xoşbəxt olmaq diləyilə, başqalarından asılı olmamağı, dilənçilikdən uzaq olmağı, çalışaraq özünüz qazanmağı, qoyun, eybi yoxdur. Bir kilo gilasın pulunu qazana bilmirsinizsə, bir dənə gilasın pulunu qazanın, amma onun bunun hesabına yox, öz hesabınızı qazanın, başınız dik olsun hər kəsin. O diləklə pozitiv və xoşbəxt olma diləyilə sizdən ayrılam. Siz sevdim. Unutmursunuz bu soyuq. Ya, yüzündə mənə soyuqdur. Biz də bura yer çəkən yerdir. Özünüzdən müğayət olun. İndi xəstələnəcəm. Dəyəcələ koronasa. Korona. Tatım eçilə rəymə. Blogger olmaq biri var. Özünü gözə soxmağı sevəm. Soxa da bilir. Bacanıcam. Aferin. Deyir. Qızlar, blogger olmaq çox çətindir. Artandan sonra belə danışır. İzləyicilər, blogger olmaq çox çətindir. Baxın, sizlərə görə mən soyuqdan donuram. Sarapat eləm o xanımın dediyi yadıma düşürdəsiniz. Həmişə o deyən kimi deyirəm ki, blogger mamanın blogger olur. Sizdən ayrılıram. Bu yay günündə özünüzdən müğayət olun. İnşallah karantin bitər. Bu dərd, sər, xəstəliklər tək Azərbaycanın başından deyil, bütün bəşəriyyətdən gedər və biz də yine de azad insanlar olarak yaşasın azadlığı. Özünüzden müğayyat olun. Gelen görüşlere de hoşçakalın.